Nəsimi, şeir, incəsənət və mənəviyyat. Sentyabrın 28-dən oktyabrın 1-ədək Azərbaycanda keçiriləcək festival belə adlanır. Festival dahi şair və mütəfəkkir İmamətdin Nəsiminin yaradıcılığının tədqiqi və təbliği məqsədi daşıyır. Tədbir çərçivəsində Azərbaycan Milli Xalça Muzeyində söz ustadına həsr olunan xalça eskizi müsabiqəsinin yekun sərgisi də açılacaq. Ekspozisiyada müsabiqənin qalibi olan 3 əsər əsasında toxunan xalçalar, həmçinin təqdim edilən işlər arasında münsiflər heyətinin seçdiyi kreativ xalça eskizləri nümayiş olunacaq. 2019-cu ilin əvvəlində biz Nəsimiyyə həsr olunmuş xalça müsabiqəsini elan etdik. Bu beynəlxalq müsabiqədir. Bir neçə ay ərzində müxtəlif ölkələrdən biz eskizləri almağa başladıq. Məsələn, Azərbaycandan, Fransa, İtaliya, sonra Hindistan, Rusiya və digər ölkələrdən ümumiyyətlə 35 rəssam bu müsabiqəyə qatılıb və 51 eskiz bizə göndərilmişdir. Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Azərbaycan Milli Xalça Muzeyinin elan etdiyi müsabiqədə yaşı 20-dən yuxarı yaradıcı şəxslər iştirak edib. Qaliblərin hər üçü Azərbaycandan seçilib. Fatimə Axundzadənin Nəsim Yeli eskizi birinci yer, Ruhəngiz Bağırovanın Məndə Sığar İki Cahan, Mən Bu Cahana Sığmazam adlı işi ikinci yer, Sürəyya Dadaşovanın Göz Yaşı əsəri isə üçüncü yeri tutub. Birinci və ikinci yerlərin qaliblərini münsiflər heyəti müəyyən edib. Üçüncü yerin qalibi isə muzeyin Facebook səhifəsində ən çox tamaşaçı səsi toplamış eskizin müəllifi olub. Müsabiqənin qalibi olan 3 əsər əsasında hazırda Azərbaycan Milli Xalça Muzeyində xalçalar toxunur. Toxuduğumuz xalça birinci yer eskizidir, xalçasıdır. Burada yəni çiçəklərdən, butalardan ibarət. Xalçanın arxasına baxsanız qaranquşlar uçur. Təbiət mənzərəsi təsvir olunub. Seçilmiş 3 əsərdən birində biz işləyirik. İkincisi də bu. Nəsiminin Məndə Sığar İki Cahan gəzəlinə aid olunurdu. Yəni, gördüyünüz kimi xalçanın yarısı da ağdır, yarısı da qaradır. İki cəhanı təmsil edibdir. Üçüncü yerin qalibinin xalçasını toxuyuruq. Xalçanın adı Göz Yaşı adlanır. Yəni, Nəsiminin lirik şair olduğu üçün belə mövzulara toxunmuşdur. Həmin bu xalçada da siz nəzər yetirsəniz, diqqətlə görərsiniz ki, elementlər elə toxunub ki, göz yaşı damcı formasındadır, gözdən axan göz yaşı formasındadır. Kənarlarında da, yəni, ana yediyi fon adlanır, bunlar haşiyə adlanır. Onlarda da milli ornamentimiz olan küzələr formasında naxışlar toxunmuşdur. Festival şairin fəlsəfi baxışlarını əks etdirən Simadan Arsimana və onun öz kəlamlarından götürülən Zərrə mənəm, Günəş mənəm şüarları altında keçiriləcək. Sevinc Eminzadə, Ülviyyə Sabirqızı, Naib Hacıyev, CBC.